sehirbazın adından kralın sevmediği nağıl qəhrəmanlarına dəvət göndərəcəyəm. Qoy sehirbaz cavab versin. Necə idi sözlər? Aha. Salius Malius İzalius Promisius. Sehirli güzgü, danış. Sizi eşidirəm. Mənə küpə girən qarını, İzmanı, Kruellanı, Karabas Barabası, Zoluşkanın ögey anasını ver. Onlarla danışmaq istəyirəm. Baş üstə. İndicə küpə girən mənə zəng vurmuşdu. Deyir, ziyafətə dəvətliyəm. Məmuniyyətlə gələrəm. Darabar kralına and içirəm. Kuklalarımı da gətirəcəm. Bilirsiniz, kuklalarım məndən qaçmaq istəyirdi. Yaramaz Piero, Malvina, Artemon, saqqalı maqqonları tutdum. İplərlə bağladım. Qaça bilmədilər. Axı, onlar marionet kukladılar. Nə çalıram, onu da oynayırlar. Hələ üstəlik Buratinanı da tutulmuşam. Soruşacaqsınız, necə? Çoxlu pul vəd etmişdim. Pişik Vazilo və Tülki Alisa kuklaları və Buratinanı mənə təhvil verdilər. İndi mənim Karabas Barabas teatrının tamaşalarına gələnlərin sayı artıb. Qızıl pulların da sayı. İndi mən ən dövlətli və ən hörmətli adamlardan biriyəm. Kralın dəvəti bunu bir daha təsdiqləyir. Yaxşı, hörmətli Karabas, görüşərik. Hanı mənim qonaqlarım, niyə gecikirlər? Bəsdir, artıq dözə bilmirəm, krallığı tərk eləyirəm, gedirəm. Dayanın, kimsə gəlir, yəqin Ağbənizdir. Aha. Tarabar krallığından cənab Karabas Barabas. Hamını salamlayıram. Yəqin vaxtında gəlmişəm. Çünki bu kuklalarla işləmək çox vaxt apar. Onlara xoş rəftar, qayğı lazımdır. Tarabar kralına and içirəm. Hazırladığım hədiyə, yəni mahnı gecənin ən gözəl hadisəsi olacaq. Əlləri görmürəm. Yoxsullarla aram yoxdur, heç vaxtdır. Şan şöhrətdir niyyətim. Saysız var dövlətim. Olsun, olsun. Budur mənim xislətim. Yalnız var bir məqsədim. Şan şöhrət, var dövlət. Bol olsun doyunca kefədim. Boşdursa yer, neyim lazım, ha? İşim düşen
var bir can məqsədim. Şan şöhrət var dövlət, bol olsun doyunca kefedim. Şan şöhrət var dövlət, bunlardır mənim güc qüvvətim. Tarabar krallığının ən dövlətli və ən hörmətli sakini sizi bir daha salamlayır. Dayanın, bu dəhşətdir. Siz kuklaları niyə iplə bağlamısınız? Bıraqın onları. Buratinanı bıraqın. Eşidirsiniz məni? Əlbəttə ki, yox, kral həzrətləri. Bunlar mənim kuklalarımdır. Bir neçəsini sizə bağışlayam, sata bilərəm, əgər çoxu pul versəz. Ay, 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 nə? Hədiyə? Hanı mənim hədiyəm? Ver mənim hədiyəmi, mənim hədiyəmi ver! Necə? Məndənsiz? Ana, orada kiməsə hədiyə verirlər. Nə? Bəs bizə hədiyə düşmür? Darıxmayın, mənim əzizlərim. Hədiyə bizə düşməlidir. Mən krala şikayət eləyəcəm. Yox, kraldan şikayət eləyəcəm. Qışqırmayın, səsiniz itlərimin başına düşür. Dünyanın ən gözəl xanımı kimi hədiyə mənə düşməlidir. Hədiyə! Ən gözəl hədiyə mənəm, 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 mənəm. Ədəbsizlər! Aman Allah, mən neynəmişəm? Başımı bəlaya salmışam. Onların öhdəsindən yalnız Şaxta baba gələ bilər. Uşaqlar, mənə kömək eləyin, birlikdə Şaxta babanı çağıraq. Şaxta baba, Şaxta can, haradasan bu vaxta can. Gözləyirik biz səni, oxu şirin nəğməni. Hey, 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 hey. Geldim, geldim əziz balalarım. Salam dostlar.